məktəbdir desək, qorxuruq inanmayasız. Ancaq təəssüf ki, Respublikamızın rayonlarında belə məktəblərə hələ də rast gəlmək olur. Bu məktəb Səliyyə rayonunun Nəvahi kənd məktəbidir. Bu da uşaqların intizarla gözlədiyi yeni məktəb binasının bünövrəsi. Bəli, yalnız bünövrəsi. Tikinti gedir, amma necə gedir? Özünüz görürsünüz. Yaxşı olar ki, bu barədə məktəbin direktoru danışsın. Məktəbin tikintisi 1968-ci ildən başlamalıdır. Lakin tikinti işi 1971-ci ildən başlamış. Məktəbin tikintisi çox zəif gedir. Əgər belə gedərsə, çox uzun çəkəcək və bu da kənd əməkçilərini və müəllim kollektivini çox narahat edir. Görürsünüzmü? Direktor tikintidən narazıdır. Görək tikintinin iş icraçısı nə deyir? Razıdır mı? Gələn ilin sentyabr ayına məktəbin tikintisi gərək başa çatdırırlar. Mən neyim, iki nəfər bənnə var, onunla işləyirik. Onlar da gündə 14-15 kvadrat metrə duvar hörürlər, bu işləri biz görürük. Safozun direktori, məktəbin direktori, məktəbin direktori deyib ki, bənna olacaq, darıxmayın. Belə çıxır ki, işi ləngidən bənna çatışmamazlığıdır. Bəs bənnanı kim verməlidir? Səliyyə rayonunun 28 nömrəli səyyar tikinti idarəsi, danışan idarənin baş mühəndisidir. Məktəbin ümumi smeta dəyəri 394 min manat olduğu halda 1971-ci ilə cəmi 78 min manatlıq plan ayrılmışdır. Bunu da biz artıqlaması ilə yerinə yetirəcəyik. Bənnaların sayı ümumi plana görədir. Onu da qeyd etmək lazımdır ki, Maarif Nazirliyi tərəfindən günün bugünkü gününə qədər maliyyə vəsaiti ayrılmamışdır. Maarif Nazirliyinə müraciət etməkdən başqa bir əlacımız qalmadı. Baş tikinti idarəsinin rəisi Aslanov yoldaş dedi. 8-ci 5 illikdə dövlət kapital qoyuluşu hesabına Respublikamızın şəhər və kəndlərində 111 min şagird yeri olan 185 məktəb binası, 20 min uşaq yeri olan 102 körpələr evi və bağça tikilib istifadəyə verilmişdir. 9-cu 5 illikdə tikiləsi məktəb və bağçaların sayı 2 dəfə artacaqdır. Buradan, nazirlikdən baxanda işlər yaxşı gedir. Bəs əslində, bu da Səbirabad rayonunun Əhmədabad kəndindəki 3 ildən bəri tikilən və bu il istifadəyə verilən məktəb binası. Elə bilməyin ki, Səbirabadlılar tikinti işində acizdirlər. Xeyr, onlar belə evlərdə yaşayırlar. Bu məktəbdə isə onların balaları oxuyur.